Salam dostlar, hoş gördük sizleri. Bir müddət oldu, ders paylaşmıram çoxdandır. Bugün mən sizinle 23 nömrəli chapter Consolidated Financial Statementlerin ilkin dersi Introduction to Consolidated Financial Statements dersinin zadını hayata geçirdəcəyik. Gəlin vaxt itirmədən başlayaq, oxuyaq bir-bir cümlələrimizin hamısını başa düşməyə çalışaq. Deməli, Consolidation. Sözün hərfi mənası nədir? Bərkitmək. Maliyyə hesabatlarını bərkidirsiniz. Yəni, belə başa düşün, maliyyə hesabatlarını birləşdirirsiniz. Yəni, nə deməkdir bu consolidation, group nə deməkdir? Tutalım, belə deyək, bir şirkətsiz, siz N dənə şirkətə investisiya edirsiniz və şirkətlərinin o kontrolunu ələ alırsınız. Aydındır. Yəni, onlar sizin bala şirkətləriniz olur. Tutalım ki, məsəl üçün deyək ki, Microsoft şirkəti investisiya edir, Apple'ın səhmlərinin əksəriyyət hissəsini alır və artıq Apple şirkəti Microsoft şirkətinin 56 şirkətinə, yəni bala şirkətinə çevrilir. Və artıq Apple'da, Microsoft'da hər ikisi maliyyə hesabatlarını hazırlayandan sonra onların maliyyə hesabatı qrupun, yəni bu ikisini bir yerdə nəzərə alanda, ana şirkəti və bala şirkəti nəzərə alanda qrupun maliyyə hesabatı olaraq birləşdirilməli, bərk edilməlidir və bu bir prosesə biz deyirik consolidation. Consolidation həyata keçirilən zaman nə baş verir? Sadəcə olaraq həmin hər iki şirkətin aktivləri birləşdirilir maliyyə hesabatında, öhdəlikləri birləşdirilir, borclarını birləşdirib toplayıb bir göstərirsiniz. Yəni, iki dənə hesabatdan bir dənə ümumi hesabat hazırlayırsınız və bəzi belə deyək, şirkət daxili əməliyyatlar olur ki, hansı ki consolidation zamanı bu əməliyyatlar çıxılmalı, nəzərə alınmamalıdır. Və biz onların hamısının üstündən ötüb keçəcəyik. Əsas odur, mahiyyətində başa düşəsiniz və özünüz üçün çətinləşdirməyin, consolidation da çətin heç bir şey yoxdur. Əgər siz maliyyə hesabatlarını qura bilirsinizsə və consolidation o zaman götürmək sizin üçün çox rahat olacaq, çox asan da olacaq. Davam edək. Exam focus point. This is an important area, so make sure you read carefully this and the following two chapters and attempt all the examples and questions. Çox vacib bir hiss olduğunu vurguluyor və bizdən istəyir ki, bütün exampleları və sualların hamısını həll eləməyə çalışaq. You should also make sure that you attempt the questions on this topic, including the long questions, in practice revision kit for financial accounting. Qısası, revision kitdəki sualları da deyir ki, işte, uzun sualları da işte, praktika suallarını da işte həmçinin. You will probably know that many large companies actually consist of several companies controlled by one central or administrative company. Sən sözsüz ki bilirsən ki, iri şirkətlər bir neçə şirkətlərdən ibarət olur, bir neçə şirkəti ehtiva eləyir və bu şirkətlər hamısı da vahid bir mərkəzdən, vahid bir ana şirkət tərəfindən idarə olunur. Together these companies are called a group. Bunların hamısı bir yerdə qrup adlanır. Qrup baxın budur. Bu formada izah edir qrupun mahiyyətini. Davam edək. 1.1. How does a group arise? Qrup necə yaranır? Necə yarandığına görə necə bizə ifadə edirlər? The central company called a parent. Belə deyək. Mərkəzi şirkət, əsas şirkət, yəni parent adlandırılır. Generally owns most or all of the shares in the other companies. Yəni digər şirkətlərdəki səhmlərin əksəriyyətini və yaxud hamısını bu şirkət sahiblənir. Yəni bu şirkətə məxsusdur, mərkəzi şirkətə, yəni parentdə. Which are called subsidiaries. Hansı ki digər şirkətlər subsidiarylar adlanır. Yəni belə deyək, yaxşı olar ki bunu termin olaraq yadda saxlayasınız, parent, subsidiary. Parent, ana şirkət, subsidiary-lər də bala şirkətlərdir. The parent company usually controls the subsidiary by owning most of the shares in that company. Yəni, ana şirkət, subsidiary-dəki səhmlərin əksəriyyətinə sahib olur deyə həmin şirkətin üstündə kontrolu var, yəni onu idarə edir. But shares ownership is not always the same as control. Ancaq səhmlərə sahib olmaq həmişə kontrol demək deyil, which can arise in other ways. Yəni, ola bilər ki, sən şirkətin səhmlərinin çox hissəsinə sahib olmayasan, ancaq yenə də həmin şirkətdə sənin kontrolun ola. Yəni, deməyə çalışdığı budur ki, bunları həmişə bir-birinə bərabər olan anlayışlar deyil, yəni eyni anlayışlar deyil. Davam edək.
Businesses may operate as a group for all sorts of practical reasons. Müəssisələr, yəni hər cür praktiki səbəblərə görə, yəni ümumiyyətlə praktiki səbəblərə görə qrup şəklində idarə olunurlar, oluna bilərlər. If you were going out for a pizza, you might go to Pizza Hut. If you wanted some fried chicken, you might go to KFC. Əgər ürəyin pizza istəyirsə, onda Pizza Hut-a gedirsən. Ürəyin qızardılmış toyuq istəyirsə, onda KFC-yə gedirsən. Both sound more appetizing than Yum Brands, the parent company of the subsidiaries. Yəni Yum Brands, yəni burada parent şirkətimiz var, Yum Brands Inc. Hansı ki, belə deyək, digər şirkətlərin adı bizə deyir ki, Yum Brands Inc-a baxanda daha iştah açıcı görsənir. Yəni, həm belə deyək, qızardılmış toyuq bazarından, həm də pizza bazarından öz nəsibini ala bilməsi üçün Yum Brands Inc-in bu qrup şəklində fəaliyyət göstərməsi daha əlverişlidir, daha məqsədə uyğundur. Yəni, izah eləməyə çalışdığı fikir bundan ibarətdir. Burada da ink sözü var. Bu, sizi çaşdırmasın. Incorporation deməkdir. Incorporated. Incorporated də, yəni United States-də elə bil ki, dövlət tərəfindən legal olaraq tanınan şirkətlərə incorporated companies deyilir. However, bununla yanaşı, from the legal point of view, legal baxımdan, the results of a group must be presented as a whole. Yəni, qrupun nəticələri bir bütöv olaraq təqdim edilməlidir. Yəni, söhbət yəqin ki, maliyyə hesabatından gedir. In other words, they need to be consolidated. Yəni, maliyyə hesabatları bərk edilməli, yəni birləşdirilməlidir. Consolidation will be defined more formally later in this chapter. Yəni, bu chapterin sonraki hissələrində biz consolidation-ı daha formal şəkildə ifadə edəcəyik, müəyyən edəcəyik, müəyyənləşdirəcəyik. Basically, it means presenting the results of a group of companies as if they were a single company. Yəni, deməyə çalışdığı budur ki, biz consolidation eləyən zaman elə bir maliyyə hesabatı hazırlayırıq ki, yəni sanki bütün bu şirkətlər hamısı bir şirkət imiş. Budur. What does consolidation involve? Consolidation nələri əhatə eləyir, nələri inhiv eləyir? Before moving on the formal definitions, yəni formal anlayışlara keçməzdən əvvəl, think about what consolidation involves. Yəni, düşün ki, consolidation nələri involve eləyir, nələri əhatə eləyir. Consolidation means adding together. Consolidation bir yerə toplamaq mənasını verir. Yəni, nə deməkdir? Bu, tutalım ki, 10 dənə şirkət var. Consolidation edən zaman biz bu 10 dənə şirkətin hamısının aktivlərinin carrying value-larını topluyuruq. Adding together. Consolidation means cancellation of like items internal to the group. Yəni, qrup daxili itemları biz cancel edirik. Yəni, burada nədən söhbət gedir? Şirkətin daxili, yəni qrupun daxili, o daxilində olan şirkətlərin bir-birinə olan borcu, bir-birinə olan alacağı, verəcəyi cancel edilməlidir. Bu mənaya gəlir. Consolidate as if you owned everything, then show the extent to which you do not owe everything. Hər şeyə sahibmiş kimi hər şeyi birinci birləşdirirsiniz. Sonra isə sahib olmadığınız hissə hansıdır? Həmin hissəni də göstərirsiniz. What does this mean? Consider the following example. Yəni, bu nə mənəyə gəlir? Aşağıdakı example-a bir bax deyir. Allah, görək nə izah eləməyə çalışır bizə. Consolidate as if you own everything and then show the extent to which you do not own. İndi, buradakı nümunə ilə bu dediyi cümlənin fikri izah eləyəcək bizə. There are two companies, iki dənə şirkət var. Pleasant and sweet, xoş və şirin. Pleasant owns 80% of the shares in sweet. Pleasant, sweet-in səhmlərinin 80%-ına sahibdir. Pleasant has head office building worth 100 min. Sweet has factory worth 80 min. Remember that. Consolidation means presenting the results of two or more companies as if they were one. İndi, Pleasant-in office binası 100 min dollardır. Sweet-in də bir dənə factory-si, zavodu var. Qiyməti 80 mindir.
Və deyir, xatırla ki, consolidation bütün bu aktivlərin sanki bir şirkətə aidmiş kimi birləşdirilməsi deməkdir. Davam edirik. Adding together. Bir yerə topluyoruz. You add together the values of the head office building and the factory to get an asset. Land and buildings in the group accounts of 100 min üstə gəlirsin 80 min, bərabərdir 180 min. Hala, sən bunları birləşdirirsən, bütün bu aktivlərin hamısını 180 min olaraq göstərirsən. Çox gözəl, adding together elədik. So far, so good. Bura qədər hər şey yaxşı idi. İndi görək, harada körü yazıq. This is what you would expect consolidation to mean. Yəni, bu consolidation'ın nə mənəyə gəldiyini gözlədiyiniz şeydir. Yəni, indi, bəs qeyri bəs cümlədir bu da. Intra-group debts. Yəni, qrup daxili borclar. Suppose Pleasant has receivable 40,000 and Sweet has receivable 30,000. Təsəvvür elə ki, Pleasant'ın 40,000 alacağı var, Sweet'in də 30,000 alacağı var. Included in the receivable of Pleasant is 5,000 owed by Sweet. Yəni, Pleasant'ın alacaqlarının 5,000-ini Sweet Pleasant'a borcludur. Remember again that consolidation means presenting the results of the two companies as if they were one. Yenə deyir, yadda saxla ki, consolidation'ın mənası nədir? Sanki hər iki şirkət bir şirkət imiş kimi maliyyə hesabatlarının təqdim edilməsi, göstərilməsidir. Do we then simply add together 40,000 and 30,000 to arrive at the figure for consolidated receivables? Onda biz 40,000 ilə 50,000-i toplayıb göstərməliyik kimi ki, bizim ümumi cəmi alacaqlarımız 70,000-dir. Yəni, consolidated financial statementlərdə. İndi, we cannot simply do this. Biz bunu sadəcə belə eləyə bilməliyik. Because 5,000 of receivables is owed within the group. Çünki receivable-ların 5,000-i qrup daxili alacaqdır. This amount is irrelevant when we consider what the group as a whole is owed. Yəni, bu məbləğ dəxlisiz olur, əlaqəsiz olur. Əgər sən qrupu vahid bir şirkət olaraq fikirləşəndə o 5,000 var. O 5,000 həmin vahid şirkətin daxili alacağı olduğuna görə hansısa kənar bir şirkətdən alacaq olaraq sayılmır. Bu bilirsiniz nə deməkdir? Bu deməkdir ki, baxın, siz bir ailəsiz, sizə qonşuların nə qədərsə borcu var. Aydındır mı? Sizin atanıza, sizin qonşularınızın 10,000 borcu var. Sizin də öz atanıza 2,000 borcunuz var. Aydındır mı? İndi sizin bir ailə olaraq biz fikirləşsək, sizin ailənizin ümumi nə qədər alacağı var? Siz deyə bilmərsiniz ki, bizim ailəmizin ümumi 12,000 alacağı var. Çünki o 2,000 ailə daxilində qalan borcdur. Aydındır mı? Yəni, ailənin bir fərdinin digər fərdinə olan borcu ailənin alacağı və yaxud verəcəyi sayıla bilməz. Ancaq kənar qonşuların sizə olan borcu isə sizin alacağınız sayıla bilər və yaxud sizin kənar qonşuları olan borcunu sizin verəcəyiniz sayıla bilər ailə olaraq. Çünki qrup da belədir, bir ailədir. Birinin başına bir şey gəlsə, digər ailə fərdləri onu kompensasiya eləməlidir. Baxmayaraq ki, onların öz aralarında da alacağı verəcəyi var. Ancaq siz ümumi bir ailəsiz, bir qrupsuz. Ona görə konsolidat edilmiş maliyyə hesabatları həmin bu ailə fərdlərinin hamısına bir yerdə ailə olaraq baxmaq deməkdir. Davam edirik, davam edirik. Elə buna görə də, bu səbəbə görə də siz buradan 40,000 üstünə 30,000 gəlib 5,000 çıxırsınız və öz ailənizin, öz qrupunuzun alacaqlarını 65,000 olaraq tanıyırsınız və bununla da söhbət bağlanır. Ona görə də çox oxuyub zəhnənizə tökmək istəmirəm. Baxın, buradan gördüyünüz kimi bizim alacaqlarımız oldu 65,000 uşaqlar bu formada. Və payable-ların haqqında da biraz danışaq. Burada isə bizə deyir ki, payable-lar nə qədərdir? Sweet-in payable-ı 45,000-dir. Pleasant-in payable-ı da 50,000-dir. Və belə deyək, Pleasant-in alacağı Sweet-in verəcəyi olaraq sayıldığına görə siz payable-ları toplayanda da yenə həmin o 5,000-i nəzərə almalısınız. Yəni, 50,000-in üstünə 45,000-i gəlməlisiniz və 5,000-i çıxmalısınız və sizin total öhdəliyiniz olur nə qədər? 95,000 yox, 90,000.
Bu qədər sadə və rahat. İndi isə davam edirik. So far we have established that consultation means adding together any items that are not eliminated as internal to the group. Bu ana qədər biz müəyyən etdik ki, məbləğlərin bir yerə toplanması həmin məbləğlərin internal item olmasına baxmayaraq yenə də belə deyək, nəzərə alınması deməkdir. Yəni adding together hissəsində, mərhələsində bu deməyə çalışır ki, adding together mərhələsində siz internal group itemlarını hələ ki çıxmırsınız. Going back to the example, however, we see that Pleasant owns 80% of sweet. Daha doğrusu cümlənin mənası biraz başqa cürdür. Mən biraz başqa cür öz fikrimi uyğun şəkildə yazdım. Yəni consultation eləmək, bu cümləni çatdırmağa çalışdığı fikir bundan ibarətdir ki, consultation eləmək internal olmayan itemların eliminate edilmədən toplanması, adding together edilməsidir. Going back to the example, yəni əvvəlki example-a qayıtsaq, however, we see that Pleasant Oats only own 85 of sweet. Yəni biz görürük ki, Pleasant sweet'in 80%-nə sahibdir. Should we not then add Pleasant's assets and liabilities to 85 of sweet? Deyir, onda biz sweet'in bütün aktivlərinin və öhdəliklərinin 80%-ni Pleasant'in aktivləri və öhdəlikləri ilə toplamamalıyıq mı? Belə bir sual verir. İndi isə burada digər mərhələyə keçirik. Consolidate as if you owned everything. Elə konsultasiya elə ki, sanki sən hər şeyə sahibsən. The answer is no. Yəni, cavab budur ki, sən 80% toplamırsan. Pleasant control suite. Pleasant suite-i kontrol eləyir. It's subsidiary. Öz balasını. The directors of Pleasant can visit all of suite's factory if they wish. Not just 80% of it. Yəni, Pleasant'ın direktorları istəyəndə Sweet'in zavodunun 100%-ni gəlib gəzə bilirlər, yalnız 80%-ni yox. 100%-ni idarə eləyə bilirlər, yalnız 80%-ni yox. So the figure for consolidated land and buildings is 100,000 plus 80,000 as stated above. Ona görə də biz aktivləri toplayanda 100,000-i də 80,000-i də götürüb bir-birindən topluyuruq. Da 80,000-in 80%-ni toplamırıq uşaqlar. 80,000-in 100%-ini götürüb 100,000-in üstünə gəlirik. Show the extent to which you do not own everything. Yəni sahib olmadığın hissəni göstərməlisən. However, bununla yanaşı if we just add the figures together, we are not telling the whole story. Yəni biz bütün rəqəmləri toplayanda, yəni 100,000-in üstünə 80,000-i gələndə hekayənin tamamını danışmırıq. There may well be one or more shareholders who own the remaining 20% of the shares in Sweets Ltd. Yerdə qalan 20%-ə sahib olan Pleasant'ın səhmdarlarından əlavə digər səhmdarlar var, yəni qonşu şirkətlər var. These shareholders cannot visit 20% of the factory or tell 20% of the workforce what to do. Yəni həmin 20%-ın sahibi olan təsisçilər gəlib belə deyək, faktorunun 100%-ni gəzə bilməzlər, ürəkləri istədiyi kimi gəlib oranı idarə eləyə bilməzlər və yaxud gəlib işçi qüvvəsinə nə etməli olduğunu deyə bilməzlər. But they do have an interest in 20% of the net assets of Sweet. Ancaq Sweet'in net assetlərində 20% onların payı var. Yəni the answer is to show this non-controlling interest separately in the equity section of the consolidated statement of financial position. Baxın, bu cümləni qeyd edirik. Siz equity-də sadəcə olaraq aktivləri tam göstərsəz də, equity-də həmin o 20% səhmə sahib olan səhmdarların payını equity section-da non-controlling interest başlığı altında göstərirsiniz. Summary. Yekunda görək nələrdən danışır. Consolidation means adding together uncancelled items. Yəni, consolidation uncancelled itemləri bir yerə toplamaq deməkdir. Consolidation means cancellation
of like items internal to the group. Yəni qrup daxili itemların cancel edilməsi deməkdir. Yəni çıxılması, eliminate edilməsi deməkdir. Cancel date as if you owned everything then show the extent to which you do not. Yəni bu o deməkdir ki, sən bütün aktivləri topla, bütün öhdəlikləri topla, ancaq equity'den non-controlling interest'in payını ayrıca göster. Yani o 20%'in. Ümid edirəm, bunun ne demek olduğunu başa düşdünüz. Keep these basic principles in mind as you work through the detailed techniques of consolidated financial statements. Bu sadə prinsipləri öz ağlında tut. Ne zaman? O zaman ki, konsolidasiya edilmiş maliyyə hesabatlarının detallı hissələrində çalışarkən öz ağlında tutmağa çalış bunları. Okay, now try the following questions. Yəni gəlin indi aşağıdakı sualların üstündə biraz işləyək. Apple Corporation owns 60% of Pear Corporation. Yəni Apple Pear'in 60%-nə sahibdir. Apple has non-current assets 80.000 and Pear has non-current assets of 50.000. Apple'ın 80.000 və Pear'ın da 50.000 non-current asset'i var. Consolidated non-current assets is calculated as. Yəni konsolidə edilmiş non-current assetlər aşağıdakı kimi hesablanır. Götürüb Apple'ın bütün non-current assetlərini götürüblər, ancaq Pear'ın isə non-current assetlərinin yalnız 30%-ni götürüblər. Bu səhvdir uşaqlar. Bəri başdan deyim. Biz bu 50.000-in hamısını götürməliyik. Söhbət equity-dən getsə, hə, onda faiz ayrımı eləyə bilərsiniz. Ancaq söhbət qeyri equity-dən gedirsə, yəni liability-lərdən gedirsə və yaxud belə deyək, aktivlərdən gedirsə, onda 100% hamısını konsolidə eləməlisiniz. Yalnız və yalnız cancel edilməli olan itemları çıxmaq şərti ilə. Devam edirik. Apple Corporation 60% Pear'ın 60%'ına sahiptir. Apple'ın 60.000 receivable'ı var. Pear'ın 40.000 receivable'ı var. Pear Apple'a 10.000 pul borçludur. What are consolidated receivables? Consolidated receivables 60.000 üstə gəlsin 40.000 çıxılsın 10.000 olacaq uşaqlar. 60.000 üstə gəl 40.000 çıxılsın 10.000 sizə verir 90.000. Bu formada yəni qrup daxili receivable'lar çıxılmalıdır. Devam edirik. Keçək digər question'a. Apple Corporation owns 60% per əla payable'ımız var. 90.000 Pear'ın payable'ı var. Hansı ki bunun 10.000'ini Apple'a borçludur. Apple'ın da 120.000 payable'ı var. Deməli 120.000'in hamısını götürürsünüz. 90.000'dən de yalnız 80.000 götürürsünüz. Çünki 90.000'in 10.000'i qrup daxili payable'dır. Və cavabımız olur 200.000. Yəni consolidated payable olacaq 200.000. Yəni qrup daxili itemları cancel edirik. Yəni bu qədər sadə. Özünüzü qorxutmayın uşaqlar. İndi gəlin subsidiary-lərdən danışaq biraz. A subsidiary is an entity controlled by another entity. Balaca şirkət o şirkətdir ki, başqa bir şirkət tərəfindən kontrol edilir. You know now what a group is in general terms and what consolidation means in principle. Biz indi qrupun general olaraq, yəni ümumi olaraq nə demək olduğunu bilirik və consolidation-ın da prinsipcə necə işlədiyini gördük biz. You are ready to learn some more formal definitions. İndi isə biraz daha formal anlayışları öyrənməyə artıq biz hazırıq bu mərhələdən sonra. Davam edək. Deməli, the relevant IFRS's for consolidation are. Yəni consolidation üçün aidiyyəti olan standartlar aşağıdakılardır. 27 nömrəli standart Separate Financial Statements, 28 nömrəli standart Investments in Associates and Joint Ventures, 3 nömrəli standart Business Combinations, 10 nömrəli standart Consolidated Financial Statements. In this and the next two chapters, we will consider the principles of 27, 10 nömrəli standart and 3 nömrəli standart. Hala, bu chapterdə və digər 2 chapterdə, bundan sonraki 2 chapterdə 27 nömrəli, 10 nömrəli və 3 nömrəli standartın prinsiplərini nəzərə alacağıq. 27 nömrəli standart was previously issued as IAS 27 Consolidated and Separate Financial Statements. 27 nömrəli standart əvvəllər
Consolidated and separate financial statements olarak, maliyyə hesabatları olarak buraxılırdı. Effective from 1 yanvar 2013 it was superseded by IAS 27 separate financial statements. Yəni belə deyək. 1 yanvar 2013-dən etibarən də bunu supersede elədilər də. Yəni elə bil ki yerinə keçdi. Yəni 20 bu adın yerinə, köhnə adın yerinə bax bu təzə ad keçdi. The consolidation requirements in the old 27 nömrəli standard are now contained in IFRS 10 consolidated financial statements. Yəni elə bil ki 27 nömrəli standartı parçaladılar, bir hissəsini atdılar 10 nömrəli standarta. 28 nömrəli standart is considered in the section 3 below. Yəni 28 nömrəli standart haqqında 3-cü sectionda danışacağıq. First of all, hər şeydən öncə, however, bununla yanaşı, we will look at all the important definitions. Yəni, biz bütün vacib anlayışlara nəzər yetirəcəyik. Which determine how to treat each particular type of investment in consolidated financial statements. Hansı ki, consolidated financial statementlərdə hər cür investisiya ilə bağlı nəzər treatment həyata keçirilir. Bunları biz görəcəyik. Davam edək. Exam focus point. Exam focus pointimiz nədir? All the definitions relating to group accounts are extremely important. You must learn them and understand their meaning and application. Yəni, group accountlarındakı bütün anlayışlar hamısı son dərəcə əhəmiyyətli və vacibdir. Sən onları öyrənməli, başa düşməlisən və onların mənasını və necə tətbiq edildiğini başa düşməlisən. The AC examining team has stated that students need to be able to identify the nature of an investment. Yəni, AC examining team qeyd edir ki, gərək tələbələr investisiyanın növünü müəyyən edə bilsinlər, buna qadir ola bilsinlər. Using the definitions of control and significant influence, yəni kontrol və əhəmiyyətli təsir, significant influence anlayışlarını istifadə edərək. So, questions in your exam may require you to apply these definitions to scenarios. Yəni, sənin imtahandakı sualların bu anlayışların ssenarilərə tətbiqini tələb edə bilər. Okay, 2.1-ə keçək. 2.1-də nələrdən danışır? We will look at some of these definitions in more detail later. Biz bu anlayışların bəzilərinə sonra daha detallı şəkildə baxacaq. But they are useful here in that they give you an overview of all aspects of consolidation. Qısası deməyə çalışdığı budur ki, consolidation ümumi bir baxış sağladığı üçün sizin üçün faydalıdır. Yəni bunları bilmək. Kontrol. Yəni detallı şəkildə demir, ancaq yenə də ümumi şəkildə sizdə bir fikir formalaşdırır. Control, an investor controls an investee. Yəni investisiya ilə investisiya edilənləri idarə edir, kontrol edir. When the investor is exposed or has rights to variable returns from its involvement with the investee and has the ability to affect those returns through its power over the investee. Ne zaman ki investisiya edən is exposed to variable returns, yəni dəyişkən qazanclara məruz qalır. Yəni bir dəfə az gəlir gətirir, bir dəfə çox gəlir gətirir, faiz əldə edir və s. Or has rights to variable returns. Və yaxud da həmən o gətirilərə onun hüququ var. From its involvement with the investee. Hansı ki, bu gətirilər nələrdəndir? Yəni, bu qazanclar nələrdəndir? İnvestisiya etdiyi şirkət ilə olan münasibətindəndir. And has the ability to affect those returns. Və həmin o gətirilərə, qazanclara təsir etmək qabiliyyəti var through its power over the investee. Yəni, həmin o investisiya edilən şirkətin üzərində olan gücünün vasitəsi ilə. Əla. Power. Power nədir? Existing rights that give the current ability to direct the relevant activities. Yəni, power budur ki, sənin mövcud hüquqlarındır, hansı ki, sənə cari olaraq ixtiyar verir ki, də əlaqəli fəaliyyətləri yönləndirəsən, idarə eləyəsən. Subsidiary nədir?
Subsidiary an entity that is controlled by another entity known as the parent. Yəni parent tərəfindən idarə olunan bala şirkət subsidiary-dir. Parent nədir? An entity has an entity that controls one or more entities. Yəni ən azı bir dənə subsidiary-si olan iki şirkət birlikdə qrup adlanır. Bunu yaddan çıxartmayın. Yəni və ən azı bir dənə və yaxud bir neçə dənə subsidiary-si olan şirkətə biz parent deyirik. Ondan sonra group. Group a parent and all its subsidiaries. Group onun parenti və onun subsidiary-ləri hamısı bir yerdə group adlanır. Consolidated financial statements. Konsolidə edilmiş maliyyə hesabatları nədir? The financial statements of group in which the assets, liabilities, equity, income, expenses and cash flows of the parent and its subsidiaries are presented as this as those of a single economic entity. Yəni qrupun konsolidə edilmiş maliyyə hesabatları bütün aktivlərin, öhdəliklərin, equity-nin, gəlirlərin, xərclərin, pul vəsaitlərinin hərəkətinin, parentin və onun subsidiary-lərinin sanki bir şirkətə məxsus imiş, bir şirkətin ki kimi imiş kimi göstərilməsidir. Non-controlling interest nədir? The entity in a subsidiary not attributable directly or indirectly to a parent. Yəni equity-nin parentə aid olmayan hissəsinə non-controlling interest deyirik. A trade investment or simple investment. Trade investment nədir? An investment in the shares of another entity. Yəni başqa şirkətin səhmlərində olan investisiyadır. That is held for the accretion of wealth. Yəni sərvətin artırılmasını nəzərdə tutur and is not an associate or a subsidiary. Yəni səhmlərin çox cüzi bir hissəsini almışsan, məsəl üçün 5%-ni almışsan və sənin orada nə əhəmiyyətli bir təsirin var, nə də ki sənin orada bir kontrolun var. Almışsan ki səhmlərin qiyməti qalxsın və sən də bunun vasitəsilə varlanasan, zənginləşəsən. Yəni bu cür elədiyin investisiya trade investment deyəcəyik. Və yaxud da sadəcə olaraq sənə dividend verəcəklər illik və oturub dividendini gözləyib Allaha dua edirsən bundan bağlı. Və buna da deyirik uşaqlar trade investment. Trade investment budur və bunu siz consolidation-dakı o investisiya anlayışı ilə qatışdırmayın. Davam eləyək. Burada bizim nəyimiz var? Investments in subsidiaries. Yəni subsidiary-lərdə olan investisiyalar. You should be able to tell from the definitions given above that the important point here is control. Sən yuxarıdakı anlayışlardan ən vacib olanının, ən vacib pointin orada kontrol olduğunu deyə bilməlisən. In most cases, əksər hallarda this will involve the holding company or parent owning a majority of the ordinary shares in the subsidiary. Yəni, əksəriyyət hallarda kontrol olmaya gəlir ki, parent şirkət subsidiary şirkətdəki səhmlərin çox böyük hissəsinə sahib olur deyə onu kontrol edə bilir. Hansı ki, o səhmlərin voting right-ı olur uşaqlar. Yəni, səs vermə hüququ olur. There are circumstances, however, when the parent may own only a minority of the voting power in the subsidiary, but the parent still has control. Yəni, elə hallar ola bilər ki, uşaqlar, səhmlərin az bir hissəsinə sahib olarsan hansısa bir şirkətdə, ancaq həmin şirkəti sən idarə edə bilərsən, kontrol ola bilər həmin şirkətdə. Control can usually be assumed to exist when the parent owns more than half of the voting power of an entity unless it can be clearly shown that such ownership doesn't constitute control. Yəni kontrol normalda belə başa düşüləcək ki, sən hansısa bir şirkətin, yəni kontrol etdiyin şirkətin səs vermə hüququ olan səhmlərinin 50%-dən çoxuna sahibsən. Yəni 50%-dən artıq səhmlərə sahib olsan belə hansısa bir şirkətdə sənin kontrolun olmaya da bilər. Ancaq bu kimi hallar olduqca nadir bir haldır. Davam edirik. What about situations where this ownership criterion doesn't exist? Bəs yaxşı, belə ownership-in olmadığı hallarda necə? The
following situations show where control exists. Aşağıdakı situasiyalar kontrolun mövcud olduğunu göstərir. Even when the parent owns only 50% or less of the voting power of an entity. Yəni, hər hansı bir şirkətdə səhmlərin 50% və yaxud daha azına, səs vermək hüququ olan səhmlərin daha azına sahib olsan belə, yenə də kontrolun olduğunu göstərən case-lər aşağıdakılardır. A bəndi, the parent has power more than 50% of the voting rights by virtue of agreement with other investors. Burada bir geçen söz birleşmemiz, ne deyim buna bilmiyorum neyimiz var. By virtue of. By virtue of ne demektir? Sinonimin qeyd edir burada geçen bir sözdür. As a result of sayesinde, neticesinde. Yani digər investorlarla olan müqaviləsi sayəsində səs vermə hüquqlarının 50%-dən daha çoxuna sahib ola bilər ana şirkət. B bəndinə baxaq. The parent has power to govern the financial and operating policies. Parentin financial yəni maliyyə və əməliyyat siyasətlərini yönləndirmək, idarə etmək gücü var. The entity by statute or under an agreement. Belə deyək, qanunla və yaxud da müqavilə əsasında. Onda parentin kontrolu var deməkdir. C bəndə baxıq. The parent has the power to appoint or remove a majority of members of the board of directors. Yəni, direktorlar şurasının əşəriyyətinin və yaxud böyük bir qisminin və yaxud hamısının belə deyək ki, vəzifəyə təyin eləmək və yaxud vəzifədən kənarlaşdırmaq ixtiyarı varsa parentin, onda parentin həmin o şirkətdə kontrolu var deməkdir. The parent has power to cast the majority of votes at meetings of the board of directors. Yəni parentin, deyək ki, bala şirkətin direktorlar heyətində oturan 5 direktorundan 3-ü parentə məxsusdursa bala şirkətin, onda parentin bala şirkəti üzərində kontrolu var. Example Fox Point oxuyaq. You may be asked to work out whether a parent has control over another entity in your exam. Yəni, kontrolun olub-olmaması ilə bağlı imtihanda suallar düşə bilər. Ona görə də yaxşı olar ki, bax, o yuxarıdakı hissəni yaxşıca oxuyasınız, başa düşməyə çalışasınız. Davam edirik. 2.3-ə baxaq. Accounting treatment of subsidiaries and consolidated financial statements. Consolidated financial statementlərdə subsidiary ilə bağlı accounting treatmentlər. IFRS would require the parent to present consolidated financial statements, also referred to as group accounts, in which the accounts of the parent and subsidiary or subsidiaries are combined and presented as a single entity. Bu cümlə təkrardır. Yəni, single entity kimi göstəririk sanki. This presentation means that the substance rather than the legal form. Bu təqdimat mahiyyətin legal formadan üstünlüyünü üzə çıxardır. Of the relationship between parent and subsidiary will be presented. Yəni, parent və subsidiary arasındakı əlaqənin təqdim edilməsində. Consolidated financial statements ignore the legal boundaries of the separate legal entities. Consolidated financial statementlər legal belə deyim məhdudiyyətləri, legal sərhədləri separate legal entitylərin legal məhdudiyyətlərini, legal səlahiyyətlərini ignore edir. But why are they considered necessary? Bəs onda niyə görə onlar vacib hesab edilir? They are important because the users of the parents' financial statements need to know about the financial position, results of operations and change in financial position of the group as a whole. Yəni, burdan biz nə başa düşürük? Onu başa düşürük ki, legal olaraq sizdən tələb olunmur ki, konsolid edilmiş maliyyə hesabatları hazırlayasınız. Legal olaraq hər bir şirkətin ayrı-ayrı maliyyə hesabatları istənilir. Konsolidə edilmiş maliyyə hesabatını niyə hazırlayırıq? İstifadəçiyə, çünki qrupun maliyyə hesabatı bütövlükdə lazımdır. Ona görə,
IFRS only requires that when a parent issues consolidated financial statements, it should consolidate all subsidiaries, both foreign and domestic, except in certain circumstances, but this is beyond the scope of financial accounting syllabus. 10 nömrəli standart ana şirkətin özünün bütün bala şirkətlərinin birlikdə konsolide edilməsini tələb edilir. Dəxli yoxdur, həmin şirkəti yerli şirkətdir və yaxud xarici şirkətdir. Bala şirkətlərdən söhbət gedir. Ancaq istisna hallar da var, hansı ki o financial accounting syllabusuna daxil deyil. We will consider the mechanics of preparing consolidated accounts in the next two chapters. Yəni biz konsolide edilmiş maliyyə hesabatlarının hazırlanmasını növbəti iki chapterdə həyata keçirdəcəyik. Yəni praktiki olmasa da, yəni hesablama yoluyla biz bunu eləyəcəyik. Baxaq indi burada görək nəyimiz var. Questionımız var. Socket Corporation has 100 min shares of 1 dollar each. Yəni 100 min dənə səhmi var Socket'in. Hər birinin dəyəri də 1 dollardır. 11 yanvar 2013 Power Corporation acquired 45 min of these shares. Yəni Power Corporation bu 100 min dənə səhmin 45 min dənəsini aldı. 1 yanvar 2013-də Power Corporation is able to appoint 4 out of 5 directors of Socket Corporation, thus exercising control over their activities. Yəni 5 dənə direktorundan 4 dənəsini appoint eləmək, yəni 4 dənəsini öz adamını gətirmək ixtiyarı var və beləcə həmin şirkət üstündə, yəni Power'ın Socket Corporation üzərində kontrolu var. How should Socket Corporation be treated in the consolidated financial statements of Power Corporation? Yəni Power Corporation öz konsolide edilmiş maliyyə hesabatlarını hazırlayanda Socket şirkətini alıb axı, ona necə yanaşsın? Yəni həmin şirkətə subsidiyarı olaraq mı yanaşsın, yoxsa sadəcə olaraq trade investment, sadə investisiya olaraq mı yanaşsın? Əlbəttə ki, subsidiyarı olaraq yanaşacaq, çünki baxmayaraq ki, 50%-dən azını alıbdı səhmlərinin, ancaq həmin şirkətin üzərində kontrol var. Hardan bildik bunu? Baxın, appoint 4 out of 5 directors. Yəni 5 dənə direktorundan 4-ünü təyin etmə ixtiyarına malikdir. İndi burada cavabımız var. Power holds less than 50% of the ordinary shares of Socket. Power Socket'in səhmlərindən 50%-dən daha azına sahibdir. Nevertheless, Socket is a subsidiary of Power. Buna baxmayaraq, buna rəğmən Socket Power'ın subsidiarisidir. Its status is determined by a number of factors other than percentage of shares held. Yəni bu kontrolun da səbəbi səhm faizi məsələsi deyil, digər faktorlardır. The key point is control rather than share ownership. Yəni burada əsas məsələ kontroldur. Burada səhm ola bilər ki, yəni sən bir şirkətin səhmlərinin 50%-dən azını almış olasan, ancaq həmin şirkətin üzərində sənin kontrolun varsa, o sənin subsidiyarındır. Yəni subsidiyarının subsidiyarı olub-olmamasını müəyyən edən faktor kontroldur. Nəinki ikinci növbədə. Birinci növbədə kontroldur, ikinci növbədə səhm faizi. Davam edirik. Socket will be treated as a subsidiary if any of the following apply. Socket belə deyək ki, subsidiary olaraq subsidiary kimi düşünüləcək, subsidiary olaraq tətbiq ediləcək maliyyə hesabatında. Aşağıdakı aşağıdakılardan hər hansı biri tətbiq edilərsə. It holds more than half the voting power. Yəni 50%-dən power-ın elə bir ki, Socket-in səhmlərinin 50%-dən səs vermə hüququ olan səhmlərinin 50%-dən daha çoxuna sahib olsa. It has power over more than half the voting rights by virtue of an agreement with other investors. Digər investorlarla imzaladığımız müqavilələrə əsasən biz səhmlərin elə bir ki, səs vermə hüququ olan səhmlərinin 50%-dən daha çoxuna sahib isə. Yəni ola bilər ki, onlar səhmlərin 100 min səhmdən tam 60 minlə sahibdirlər. Ancaq elə bir müqavilə imzalamışıq ki, səs vermə hüquqları bizə ötübdür. Davam edirik. It has power to govern the financial and operating policies of the entity under a statute or agreement. Yəni
Eğer power socketin maliyyə və əməliyyat siyasətini idarə eləyə bilirsə, o zaman üzərində kontrol var. It has power to appoint or remove the majority of the members of the board of directors. Yəni, direktorlar heyətinin əksəriyyətini vəzifəyə gətirmək, vəzifədən kənarlaşdırmaq ixtiyarı varsa, kontrol var. It has power to cast the majority of votes at meetings of the board of directors. Yəni, SOCKET'in direktorlar heyətindəki 5 adamdan 4-ü, 3-ü, yəni yarıdan çoxsu əgər bizə aiddirsə, yəni Power şirkətinə aiddirsə, o zaman kontrolumuz var deməkdir. Davam edək. An associate is an entity over which another entity exerts significant influence. Associate bir müəssisədir. Hansı ki, başqa bir müəssisə, başqa bir şirkət, həmin şirkət üzərində, həmin şirkətin üzərində əhəmiyyətli təsiri var. Yəni, əhəmiyyətli şəkildə ona təsir edir. Yəni, öz gücünü tətbiq edir onun üstündə. Baxın, bu significant influence, significant influence, associating, key pointed, yadda saxlayın bunu. Significant influence, əhəmiyyətli təsir. Bu varsa, deməli, böyük ehtimalla sizdən soruşulan sual associate ilə bağlıdır. Associates are accounted for in the consolidated statements of a group using the equity method. Associate'lərə equity method tətbiq edilir, consolidated edilmiş maliyyə hesabatlarında. Və yadınızda saxlayın ki, ümumiyyətlə, consolidation yoxdursa, associate də yoxdur. Yəni, bir şirkətin ən azı bir dənə bala subsidiyarisi olmalıdır ki, associate'dən fərqli. Bu şirkət həmin o associate'ə associate kimi yanaşa bilsin. Yəni, consolidation edə bilmirsənsə, onda sən öz associate'in equity metodu tətbiq edə bilməzsin. Bunun haqqında danışacaq, davam edək. Investments in associates, 3.1. This type of investment is something less than subsidiary. Yəni, bu subsidiary'dən daha aşağı bir şeydir. Yəni, belə deyək, sən subsidiary'nin üzərində kontrolun var. Yəni, onu tamamilə nəzarət edirsən. Ancaq, associate isə sən, belə deyək, yalnız və yalnız həmin şirkətə sən əhəmiyyətli dərəcədə təsir edə bilirsən. But more than a simple trade investment. Ancaq sadə investisiyadan isə daha belə deyə güclü bir şeydir. Yəni necə deyim, simple trade investment necə olur? Simple trade investment budur ki, siz hansısa şirkətin tutalım səhmlərinin 100 dənə səhmdən 2 dənəsini almışsınız və həmin o 2 dənə səhmdən sizə gələn illik dividendi gözləyirsiniz. Yəni, bütün işiniz, öz fəaliyyətiniz bundan ibarətdir. Ancaq, associate-də isə vəziyyət belə deyil. Associate-də isə artıq şirkətə əhəmiyyətli təsir edirsiniz deyə, tutalım 100 dənə səhmindən 30 dənəsini almışsınız, eləmi? Artıq həmin şirkət profit əldə edəndə, siz artıq həmin şirkətin profitinin 30%-ini öz profitiniz kimi görürsünüz. Deyirsiniz ki, bu şirkət profit qazanıbsa, bunun 30%-i mənimdir. Özünüzü haqq sahibi olaraq görürsünüz. Ki, arxanızda da sizin IFRS durur, deyir, bu formada yanaş. Və buna da deyirlər, equity method. Bu formada, tam eləyək, indi the key creation here is significant influence, yəni açar kriteriya burada significant influence-dir, bayaq da qeyd elədiyim kimi, əhəmiyyətli təsir. This is the power to participate. Bu, iştirak etmək gücüdür, but not to control, ancaq idarə etmək deyil. Əgər kontrol olsaydı, o significant influence, zaten siz həmin şirkətə associate, yəni subsidiary olaraq yanaşardınız, associate olaraq yanaşmazdınız. Which would make the investment a subsidiary? Əla, associate nədir? An entity over which the investor has significant influence. Bir müəssisədir, hansı ki, investisiya eləyənin bu müəssisə üstündə əhəmiyyətli təsiri var. Associate budur, bu formada tərif verilir. Significant influence tərif verilibdir. Nə formada? Yanını oxuyaq. The power to participate in the financial and operating policy decisions. Yəni, maliyyə və əməliyyat polisilərində, siyasi qərarlarında iştirak etmə gücü. Of the investi, yəni investisiya edilənin. But which is not control or joint control of those policies. Hansı ki, bu kontrol deyil, ümumiyyətlə kontrol deyil. Yəni, kontroldan daha aşağı səviyyəli bir şeydir. Trade investmentdən isə daha yuxarı səviyyəli bir şeydir. As with control, significant influence can be determined by the holding of voting rights in the entity. Kontrolda olduğu kimi significant influence, yəni əhəmiyyətli təsir
Səs vermə hüquqlarının olması, saxlanması kimi müəyyən edilə bilər? Nə, necə? Bunu tam başa düşə bilmək üçün gərək ikinci cümləni də oxuyaq. 28 nömrəli standart states that if an investor holds 20% or more of the voting power of the entity, it can be presumed that the investor has significant influence over the entity. Yəni əgər müəssisə 20 səhm səs vermə hüququ olan səhmlərin, əgər tam hazır bir şirkətə investisiya eləmsən və səs vermə hüququ olan səhmlərinin 20%-nə və yaxud daha çoxuna sahib olsan, əgər 20%-nə və yaxud daha çoxuna sahib olsan, bu significant influence hesab edilə bilər. Əgər bizə cümlədə başqa heç bir şey demirsə və əgər deyirsə ki, səs vermə hüququ olan səhmlərin 20%-nə və yaxud 25%-nə sahibsən, onda biz bunu significant influence kimi başa düşürük və əgər bizim ən azı bir dənə subsidiyamız varsa, onda həmin o investisiyamızı, 20%-dən çox olan investisiyamızı associate hesab edir və equity metod tətbiq edirik. Unless, ha bunun unless-ı da var. It can be clearly shown that this is not the case. Yəni əgər bunun belə olmadığı qeyd edilmədiyi təqdirdə biz belə deyək, bu söhbəti ortaya qata bilərik. Davam edək. Significant influence can be presumed not to exist if the investor holds less than 20% of the voting power of the entity unless it can be demonstrated otherwise. Başqa bizə yəni cümlədə heç nə demirsə, yəni başqa bizə heç nə demirsə cümlədə və deyirsə ki, biz səhmlərin 20%-dən azına sahibik, səs vermək hüququ olan səhmlərin azına sahibik, onda biz həmin bu investisiyamızı associate olaraq qəbul eləməyəcəyik. The existence of significant influence is usually evidenced in one or more of the following ways. Yəni, significant influence aşağıdakı yollardan hər hansı biri və yaxud bir neçəsi vasitəsilə sübut edilir. Representation on the board of directors of the investor. Yəni, investisiya elədiyin hər hansı bir şirkətin direktorları şurasında 5 dənə direktordan tutam ki, 5 təmsilçidən biri sənin adamındırsa, onda sənin həmin şirkətə significant influence var deməkdir. Participation in the policy making process. Yəni, policy making process-də, yəni şirkətin siyasi verəcəyi gələcəkdəki strateji siyasi qərarlara qərarlarda sən iştirak edə bilirsənsə, deməli sənin həmin şirkətə significant influence-ın var. Material transactions between investor and investee. Tutalım, sən investisiya elədiyin şirkətlə əhəmiyyətli əməliyyatlar həyata keçirirsənsə və sən öz əməliyyatlarını həmin şirkətdən çəksən, həmin şirkətə bu çox ağır başa gələrsə, onda sənin həmin şirkətə əhəmiyyətli təsirin var. Interchange of management personnel. Yəni, management personnelı, yəni idarə etmə heyəti, belə deyək, management, menedjerlərin interchange edirsinizsə, yəni dəyişirsinizsə, sən öz menedjerini oraya göndərirsən, oradan menedjer alırsansa, onda deməli, sənin həmin şirkətə əhəmiyyətli təsirin var. Provision of essential technical information. Ən son texniki informasiya ilə təmin edilmə. Baxın, indi burada 5 dənə bənd saydıq və bu 5 dənə bəndin hər biri ayrı-ayrılıqda və yaxud birlikdə bizim hər hansı bir şirkətdə əhəmiyyətli təsirimizin olduğunu göstərir. Və varsa əgər bu 5 dənə şərtdən biri, onda biz həmin şirkəti özümüz üçün associate hesab edə bilərik, əgər bizə başqa heç bir şey deyilmirsə cümlədə. Və yalnız bu cümlələrdən, bəndlərdən hər hansı biri verilirsə. Ona görə də bu bəndləri diqqətlə oxuyuruq uşaqlar, bunu xüsusi olaraq qeyd edirəm. Bu belə. Davam edirik. Exam focus point var. In your exam, you may be asked to define the significant influence or to determine whether an entity is an associate. Sənin imtihanında səndən soruşa bilərlər ki, significant influence-ı müəyyən eləyəsən və yaxud da hansı bir investisiyanın associate olub-olmadığını müəyyən eləyəsən. The examining team has commented that students need to be able to describe the principle of equity accounting. Yəni, səndən imtihanda equity metodun təsvir edilməsi, yəni equity metodun mahiyyətini soruşa bilərlər. Amma hesablanmasını inanmıram ki, səndən soruşsunlar. Furthermore, dahası, in yanvar to June 2015 exam report, the examining team reiterated that candidates need to have an understanding of university numerous standard, in particular the application of equity accounting. Qısası, equity metodun nə olduğu ilə bağlı
bunu başa düşməlisiniz. Bunu deməyə çalışır. Deməli 28 nömrəli standart requires the use of the equity method of accounting or equity accounting for investments in associates with certain exceptions, but these are beyond the scope of this syllabus. Qısası, sən associate-lərinə equity metod tətbiq edirsən F3 syllabusuna görə və bunun nə olduğunu sən başa düşməlisən. Consolidated statement of profit or loss. Consolidated statement of profit or loss haqqında danışırıq. The basic principle of equity accounting is that the investing company should take account of its share of the earnings of the associate. Qısası, deməyə çalışdığı budur ki, əsas prinsip bundan ibarətdir ki, investisiya edən şirkət, investisiya etdiyi şirkətdəki səhmlərinin payını nəzərə almalıdır. Yəni, çalım ki, 100 min dənə səhmi var, 25 min dənəsini sən almışsın. Yəni, səs vermək olan səhmlərindən söhbət gedir. A corporation, whether or not a corporation distributes the earnings as dividends. Yəni, dəxlisi yoxdur ki, sənin investisiya elədiyin şirkət, yəni A corporation deyəndə associate-dən, yəni investisiya olan şirkətdən söhbət gedir. Dəxlisi yoxdur ki, associate nə qədər dividend verir və yaxud dividend vermir. P corporation achieves, P də yəni parent-də belə başa düşək, yəni investisiya edən şirkət. Achieves this by adding to consolidated profit the group's share of its profit after tax. Qısası deməyə çalışdığı fikir bundan ibarətdir ki, yəni nə deməyə çalışır? Tutalım ki, sənin associate-in hər il 100 min profit əldə edirsə, tamam, bu il 100 min profit əldə edib və sən onu səs vermək hüququ olan səhmlərindən 25%-nə sahibsənsə, onda həmin o 100 min profitin 25 minini öz konsolide edilmiş maliyyə hesabatında öz profitin olaraq equity-ində göstərə bilərsən. Baxın, equity metod budur. Qısası budur, yəni equity metodu. Özünüzü çox belə müşkülə salmayın, çox mürəkkəb fikirləşməyin. Equity metod budur. Sadə yanaşaq və özümüzü yormayaq. Tamam eləyək. Note the difference between this treatment and the consolidation of a subsidiary company results. Yəni deməyə çalışır ki, equity metodla consolidation metod arasındakı, yəni subsidiary-ə tətbiq elədiyi metod arasındakı fərqi başa düşməyə çalış. If A corporation were 100% owned subsidiary, P corporation would take credit for the whole of its sales revenue, cost of sales, etc. Əgər tutalım ki, biz A şirkətinin 100%-nə sahib olsaydıq, onda onun bütün satışlarını da öz satışımız olaraq göstərərdik, bütün cost of sales-ını da öz cost of sales-ımız olaraq göstərərdik. Ancaq o bizim associate-imizdirsə, onda satışlarını, cost of sales-lərini, lor dildə desək, tulluyuruq o tərəfə, onun ancaq profesinə baxırıq, fokuslanırıq ona. Under equity accounting, the associates, sales revenue, cost of sales and so on are not amalgamated with those of the group. Yəni, burada qəşəng söz tapdıq. Amalgamated, super sözdür, əla. Bunu qeyd edeyim bir yerə. Səslənməsi həqiqətən biraz ləzzət edir. Deməyə çalışdığı budur ki, sözün mənası qarışdırmamaqdır. Sən, not amalgamated, qarışdırmamaq. Sən associate-in revenue-su ilə cost of sales-ini qrupun revenue-su və cost of sales-i ilə qarışdırmırsan. Instead, əvəzinə, only the group share of associate's profit after tax is added to the group profit. Yəni, ancaq profitini daxil edirsən, qrupa aid olan hissəsini. Yəni, burada tam 100 min profit qazanıbsa, 25%-nə sahib isə, onun səs vermək olan səhmlərindən, onda 25 min profiti biz özümüz üçün qəbul edirik. Bunu deməyə çalışırıq. Məsələn, other comprehensive income. Yəni, other comprehensive income. The other comprehensive income element of consolidated financial statements is not part of the financial accounting syllabus. Əla, çox vacib bir informasiyadır. Other comprehensive income consolidation üçün. Financial accounting-in syllabusuna daxil deyil. Ona görə 3.2.2-nin başını buraxa bilərik. 3.2.3-ə keçək. Consolidated statement of financial position. Alın. Consolidated statement of financial position-da nələr baş verir? A figure for investment in associates is shown in the consolidated statement of financial position, which must be stated at cost at the time of the acquisition of the associate. Yəni, sənin associate elədiyin investisiya konsolidə edilmiş maliyyə hesabatında, yəni maliyyə bərabərliyi haqqında hesabatında, yəni SOF hesabatında göstərilir məbləğ olaraq.
Hansı məbləğdə göstərilir? Yəni məbləğ yerinə nə yazırıq? Məbləğ də sən onu alanda nə qədər pul investisiya eləmişdin? Yəni onun səhmlərinin 25%-ni alanda nə qədər pul investisiya eləmişdin? Həm birinci tarixdə, həm məbləğ qeyd edilir. This amount will increase or decrease. Bu məbləğ artacaq və yaxud azalacaq. Each year by the amount of the group's share of the associated companies increase or decrease in post-acquisition retained revenues. Yəni, tutalım ki, sən şirkətə investisiya eləyəndə 100 min pul yatırmışdın, deyək ki. Onda sən götürüb vaxtı ikən debit, investment in associate 100 min yazmışdın və illər keçdikcə sənin o şirkətin profit əldə elədikcə tutalım ki, bir il, növbəti ilin sonunda alandan sonra növbəti ilin sonunda həmin şirkət əgər də 5000 profit əldə eləsə və həmin profitin 5000 olmasın olsun 10000. 10000 profit əldə eləsə və həmin profitin 20% sənə aiddirsə, onda 2000 sənin profitin olur equity accounting əsasən. Sən götürürsən 2000-i, gəlirsən investment evin üstünə debitlər tərəfdə. Yəni 100000 üstünə 2000 gəlsən, edir 102000. Kreditlər tərəfdə isə sən sadəcə olaraq öz profitivi 2000 artıq göstərirsən. Və salam. Yəni bu formada treatment edirsən və nə qədər dividend versə, neçə faiz dividend versə, tutalım ki, verilən faizə baxırsan sən əsasən. Tutalım ki, bu dividend verir şirkət. Qazanılan profitin 10% qədər. 2000-in 10% nə qədər verir? 200 verir. Sən götürürsən öz kreditlər tərəfində həmin o 200 dividendi öz profitindən çıxırsan, yəni 2000 profit qeyd eləmişdin ha kreditlər tərəfdə. Həmin o profitdən çıxırsan və debitlər tərəfdə də investmentdən çıxırsan. Yəni debitlər tərəfdə sənin investmentin baxın bu formada dəyişir. 100 min idi, üstünə 2000 gəlsin 200 çıxırsan. Kreditlər tərəfdə isə 2000 öz profitini artırmışdın. Konsolidə edilmiş maliyyə hesabatlarından söhbət gedir. 2000 artırmışdın və 200 də çıxırsan və sonra. Yəni example var burada. Gəlin example-a baxaq. Equity accounting. P corporation 25000 of 100000 share. Yəni A şirkətinin, P şirkəti, A şirkətinin 100000 səhv vermə hüququ olan səhmlərinin 25000-ini alır. Yəni 25% verir bu bizə. Neçəyə alır? 60000-ə alır. Və 60000-ə 1 yanvar 2018-də alır. 31 dekabr 2018-də 18-ci ildə bitən period üçün. A korporasiyası earns profit after tax 24000. A şirkəti 24000 profit əldə edir. From which it pays dividend of 6000. Hansı ki bundan da 6000 dividend verəcək. İndi siz nə edirsiniz? Götürürsünüz burada çox sadə bir iş görürsünüz. Götürürsünüz, elə bil ki 100000-in debitlər tərəfdə üstünə 24000-in 25%-ni gəlirsiniz və 6000-in 25%-ni çıxırsınız. Bu qədər sadə. Və burada da görək necə hesablama həyata keçirilibdir. Baxaq bir yerdə. Yəni burada eyni dənə şey yazıb. Bax gördüyünüz kimi 24000-in 25% nə verir bizə? 6000 verir. 6000 25%-də 1500 verir bizə. Yəni götürəcəyik 60000-in mən 100000 dedimsə üzr istəyirəm investisiya məbləğinə. İnvestisiya məbləği 60000-dir. Üzr istəyirəm 100000 dedimsə ona. 60000-in üstünə gələcəksiniz 6000, yəni 24000-in 25%-i və çıxacaqsınız 6000-in 25%-ini, yəni 1500. Bəlkə görə bu formada hesablama həyata keçirilibmi? Görün ki, 60000 üstə gəlsin, 6000 çıxılsın 1500. Bu oldu sizin investment in associate-iniz. İlin əvvəlində investmentiniz buydu, ilin sonunda isə bu formada dəyişdi. Yəni, belə bu qədər sadə bir şeydir. Debitlər tərəfdə belə olur. Kreditlər tərəfdə də sizin profitiniz sadəcə olaraq 6000 artır və 1500 azalır. Bax, burada görə nələr qeyd edir bizə? The following year. Bu da yəqin növbəti ildir. 64500. Bu da artıq yəqin ki, növbəti ildən söhbət gedir. 64500. Statement of financial report will include investment. Əla. Bəli, following year deyir, yəni növbəti ildən söhbət gedir. Profit 6500 olub və dividend
verilməyibsə, onda elə 64.000-in 64.500 üstünə 6.500 gələndə artıq bir sonrakı ilin sonunda investisiya məbləğiniz olur 71.000 debitlər tərəfdə. Pam bu formada. No consolidated account. Equity accounting is available for consolidated accounts and individual accounts. Nə deməyə çalışır bizə burada? Equity account is available for consolidated and no individual accounts. A company only has to prepare consolidated accounts if it has one or more subsidiaries. Bu cümlə qızıl cümlədir. Yəni, sən equity accounting-i həyata keçirə bilmək üçün, yəni elədiyin investisiyanı associate ilə olaraq tanıya bilmək üçün sən ən azı bir dənə subsidiary olmalıdır ki, sən konsolidasiya həyata keçirə biləsən. Çünki associate-lər yalnız və yalnız konsolidə edilmiş maliyyə hesabatlarında tanına bilər. İndividual maliyyə hesabatlarında yox. Bunu mən bayaq da qeyd eləmişdim, indi də qeyd edirəm. Və ona görə də bu cümləni mütləq şəkildə qeyd edirsiniz uşaqlar. Exam focus point var. Request to understand principle of equity accounting, but you will not be expected to perform calculations using equity accounting techniques in your exam. Burada da deyir ki, imtihanda sizdən equity accounting-in hesablanması yox, mahiyyəti soruşulacaq. Yəni nəzəri sual düşə bilər, hesablanma sualı düşə bilməz. Bunu deməyə çalışır. İndi trade investment nədir? Gən trade investmentlərə baxaq. Trade investment də sadə investisiyadır. Belə deyim sizə, gedirsiniz hansısa bir şirkətin sadəcə olaraq elə bir ki, bondunu alırsınız, istiqrazını alırsınız və yaxud da gedirsiniz hansısa bir şirkətin səhv vermə hüququ olan səhmlərinin qısa, çox kiçik bir hissəsini, normalda 20%-dən az olan hissəsini alırsınız və bu olur trade investment, yəni sadə investisiya. Gözləyirsiniz ki, o sizə dividend verər, faiz verər, nə vaxt verərsə verər, Allahınıza şükür edərsiniz. Məsələn, pulunuzu götürərsiniz, həyatınızı yaşayarsınız. Bu oldu trade investment. Trade investment simple, digər adı ilə simple investment olaraq tanınır. Bunu da qeyd edək. Vacib informasiyalar da bunlar. Belə qeyri-adi bir şey yoxdur və trade investmentlər investments olaraq non-current assetlərdə göstərilir. Bu cümlədə də bizə bunu deməyə çalışır. Question var burada. Gəlin question-a baxaq bir yerdə. Maraqlı question oxşuyur. Which of the following investments would be treated as an associate in the consolidated financial statements? Verilənlərdən hansı konsolidə edilmiş maliyyə hesabatlarında associate olaraq tanınmalıdır? Smith Corporation owns 15% ordinary shares, Red Corporation significant influence. Significant influence varsa, faizin az olmağı vacibdir. Yadda saxlayın. Ona görə A bəndi associate olaraq qəbul ediləcək. Smith Corporation owns 45% ordinary shares, Pink can appoint 5-dən 4. Ha, baxın. 5 dənə direktordan 4-dənə appoint edə bilirsənsə, bu cür konkret controlled. Yəni, burada associate-dən də üstün bir səviyyədir. Yəni, control varsa, onda faizə baxmaq ehtiyacı yoxdur. Baxırıq C bəndinə. Smith Corporation 40% preference shares, 15% of the ordinary shares of Yield Corporation. Səs vermə hüququ olmayan səhimlərin 40%-ni almışsan, istəyirsən, lap 100%-ni al. Dəxilisə yoxdur, o sənin associate-in ola bilməz. Trade investment olaraq yanaşacaqsan. Ondan sonra 15% də elə bil ki, ordinary share-lərini almışsan. Deyək ki, bu da səs vermə hüququdur, amma 20%-dən azdır. Yenə də associate olmur. Smith Corporation 60%, owns 60% of preference shares, non-voting. Səs vermə hüququ olmayan səhmlərin 60%-i yenə də bunun aidiyyəti yoxdur. 40% də ordinary shares of the Aquamarine. Aquamarine-in biz 40% səs vermə hüququ olan səhmlərini aldığımıza görə Aquamarine bizim associate-imiz hesab edilə bilər. Ona görə də cavabımız A bəndi və D bəndidir. Davam edirik. Question-umuzu da oxuduq. İndi content of consolidated financial statements. Yəni, consolidated financial statements present the result of the group. They do not replace the separate financial statements of the individual group companies. Konsolid edilmiş maliyyə hesabatları qrupun maliyyə hesabatlarının nəticəsini təmsil edir, əks elətdirir. İndividual maliyyə hesabatlarını əks elətdirmir. Yəni, it is important to note at this point that consolidated financial statements are an additional set of financial statements that are produced. Bunu qeyd eləmək vacibdir ki, konsolid edilmiş maliyyə hesabatları buraxılmış, istehsal edilmiş, yəni belə deyək də, buraxılmış maliyyə hesabatlarına əlavə bir dənə maliyyə hesabatıdır. They do not replace the individual financial statements of the parent or its subsidiaries. Onlar individual maliyyə hesabatlarını əvəz eləmir. Onlar bir dənə konsolid edilmiş maliyyə hesabatları yalnız bir dənə maliyyə hesabatını göstərir bizə. Ondan sonra the group itself has no legal form. Qrupun özü legal olaraq tanınmır. Dövlət tərəfindən
Hər bir şirkət ayrı-ayrı olaraq tanınır. Qrupun hər bir üzvü ayrı-ayrı olaraq tanınır. The group accounts are produced to satisfy accounting standards. Yəni sən consolidation-ı birinci növbədə accounting standartları satisfy eləmək üçün hazırlayırsan. In some countries legal requirements. Bəzi ölkələrdə isə konsolide edilmiş maliyyə hesabatlarını hazırlamaq legal olaraq tələb edilir. Baxın bu cümləni də zəhmət olmasa qeyd edin, şolar. Tam eləyək. Consolidated financial statements are issued to the shareholders of the parent and provide information for those shareholders on all the companies controlled by the parent. Konsolide edilmiş maliyyə hesabatları kim üçün hazırlanır? Əlbəttə ki, parent şirkətin shareholderları üçün hazırlanır. Həmin shareholderlar üçün informasiya təmin edir. Most parent companies present their own individual accounts and their group accounts in a single package. Əksəriyyət parent şirkətlər, yəni ana şirkətlər özünün individual və qrupun maliyyə hesabatını bir vahid bir paketdə təqdim edir. The package typically comprises the following. Yəni həmin paketdə aşağıdakılar olur. Aşağıdakıları ehtiva edir. Həmin package. Parent company financial statements. Ana şirkətin maliyyə hesabatları. Which will include investments and subsidiary undertakings as an asset in the statement of financial position. Hansı ki subsidiyələrə etdiyin, yəni hansı ki həmin parent company maliyyə hesabatında subsidiyələrə edilmiş investisiyalar göstəriləcək sof hesabatında subsidiyələrdən income from subsidiaries, dividends in the statement of profit or loss and other comprehensive income. SPL və other comprehensive income-da hesabatında isə həmin o subsidiyalardan əldə edilmiş gəlir və dividend varsa verilmiş dividend göstəriləcək ayrıca. Consolidated statement of financial position. Consolidated edilmiş sof hesabatı həmin pakəcə daxildir. Consolidated statement of profit or loss other comprehensive income. Okay. Yəni, other comprehensive income da bu syllabusun xaricindədir. Yadda saxlayın, ancaq bir nəzər olaraq bu qədər informasiya bizə yetərlidir. İmtihan üçün consolidated statement of cash flows. Yəni, consolidated edilmiş cash flow hesabatı, hansı ki bu da bizim syllabusumuzun xaricindədir. Biz FÜS proqramında, financial accounting proqramında yalnız və yalnız SOF və SPL hesabatlarının konsolidasiyasını həyata keçirdəcəyik. Burada bir dənə questionumuz var. Companies with subsidiaries are required to publish consolidated financial statements. Subsidiyaları olan şirkətlərdən tələb edilir ki, konsolidasiya edilmiş maliyyə hesabatlarını hazırlasınlar. Required. State why you feel the preparation of consolidated financial statements is necessary and outline their limitations, if any. Belə zəhmət olmasa özünüzü oxuyum, çox da vacib bir informasiya deyil. Yəni, öz biliyinizi artırmaq istəyirsinizsə, zəhmət olmasa özünüz üçün oxuyun. Mən sizi yormaq istəmirəm, nə də özüm yormaq istəmirəm birinci növbədə. Və səhv eləmirəmsə, aha, burada da bəzi informasiyalar var. Bunları da oxuyaq. A number of arguments have been put forward, however, which argue that consolidated financial statements have certain limitations. Yəni, consolidated edilmiş maliyyə hesabatlarının müəyyən məhdudiyyətləri var. Görək nələrdir. A bəndində, consolidated financial statements may be misleading. Yəni, yanılıcı ola bilər. The solvency liquidity of one company may hide the insolvency of another. Yəni, bir şirkət yaxşı və bir şirkət də pis fəaliyyət göstərsə və siz onların nəticələrini birləşdirsiniz, onda pis nəticə göstərən şirkətin rezultatları, yaxşı nəticə göstərən şirkətin rezultatları isə kompensasiya edilə bilər və siz burada kimin yaxşı, kimin pis fəaliyyət göstərdiyini tuta bilmərsiniz. Bu bir. İkinci noxuyaq. The profit of one company may conceal, cancel sözünü oxşarlar, conceal the losses of another. Bir şirkətin profiti digər şirkətin zərərini gizlədə bilər. They imply that group companies will meet each other's debts. This is certainly not true. A parent company may watch creditors of an insolvent subsidiary go unpaid without having to step in. Konsolidasiya edilmiş maliyyə hesabatlarından belə bir nəticə çıxartmaq olar ki, qrup şirkətləri bir-birlərinin borclarını ödəyəcək. Bu, ümumiyyətlə, belə deyil. Yəni, nə deməyə çalışır? Tutalım ki, ana şirkət var və bir də bala şirkət var. Ana şirkət baxır, görür ki, bala şirkətinin ən qədər borcu var.
Ana şirkət götürüb bala şirkətinin borcunu ödəməyəcək. Bəlkə ana şirkət baxıb görmək istəyir ki, bala şirkət öz borclarının öhdəsindən, öz alacaqları ilə necə gələcək? Yəni, öz borclarının öhdəsindən necə gələcək öz alacaqlarının vasitəsilə? Yəni, ona görə oturub bunu izləyə bilər və oturub bunun pulunu ödəməyə də bilər. Ancaq kansada edilmiş maliyyə hesabatlarına baxanda isə orada receivable-lar birləşdirilir, payable-lar birləşdirilir və sən elə bilirsən ki, bu receivable-larla da bu payable-lar hamısı ödəniləsidir. Aydındır. Yəni, belə yanaşma eləyə bilərsən, şirkətin working capitalına baxıb. Yəni, kansada edilmiş maliyyə hesabatdakı working capitalı sənə bunu deyə bilər. Ancaq bu belə deyil. There may be some difficulties in defining the group or entity of companies, although IFRS 10 has removed many of the grey areas here. Ümumiyyətlə, konsolidasiya zamanı hansı şirkətlər konsolidat edilməlidir, qrup hansı şirkətlər daxil edilməlidir deyə IFRS 10-da bəzi, belə deyək də, bu bəzi çətinliklər yarana bilər. Yəni, IFRS 10 bəzi grey sahələri, yəni problemli sahələri burada aradan qaldırsa da, yenə də problemlər hamısı tamamilə həll olur. Yenə də limitationlar, məhdudiyyətlər var bununla bağlı. Where group consists of widely diverse companies in different lines of business, a set of consolidated financial statements may obscure much important detail unless supplementary information about each part of the group's business is provided. Demək çalışdıq nədir? Ola bilər ki, şirkət bir neçə sahədə fəaliyyət göstərsin. Yəni, belə deyə, ana şirkətin subsidiyaları, bala şirkətləri fərqli-fərqli sferalarda fəaliyyət göstərsin. Onda belə olan təqdirdə, konsolidat edilmiş maliyyə hesabatları ümumi bir nəticə verdiyinə görə, detallar barədə olan məlumatları tamamilə sizə, belə deyə, çox ümumi verəcək və detallardan sizin məlumatınız çox az olacaq. Yəni, və belə bir məhdudiyyəti də var həmçinin bunun. Yəni, belə başa düşək ki, konsolidat edilmiş maliyyə hesabatı çox şahəli fəaliyyət göstərən qrup üçün, çox da shareholderlər üçün detallı informasiya vermir. Belə, bu qədər dərsimiz bitdi. Bu isə dürən hissəsi oxuyarsınız, başa oxumayın. Yəni, özünüzü çox yormayın. Bu qədər birinci dərsimiz bitdi. Konsolidat edilmiş bu testləri də işləyin. Zəhmət olmasa, 6 dənə testi. Bitdi, bu qədər. İndi inşallah növbəti dərsdə chapter 24-ü SOFP hesabatından konsolidat edilməsini biz sizlə həyata keçirdəcəyik və orada artıq praktiki misallara başlayacaq. Consolidated Statement of Financial Position. Hələlik dərsimiz bu qədər. Maksimum dərəcədə sizdən xahiş edirəm uşaqlar. Bu dərsləri maksimum paylaşın, maksimum insana çatsın, ulaşsın və istifadə eləsinlər, self-study eləyənlər, özləri hazırlaşanlar. Məsələn, rayonda o qədər insan var, durub Bakıya gələ bilmirlər. Yəni, mənə yazanlar var nə qədər. Canına dua eləyirlər, sağ olsunlar, qarşılıqlıdır. Siz də yəni, bu yaxşı işdə, bu xeyir əməldə bir pay sahibi olmaq istəyirsinizsə, maksimum dərəcədə paylaşmağa çalışın. Olduğu hələlik özünüzdən müğayət olun, sağ olun. İnşallah növbəti dərslərdə görüşənə qədər. Hələlik.